1992 yılı, qarlı, solğunlu, qış gecəsində
bilgiler dünyanın bizle beraber olduğunu. Hiçbir bu sözün ifade edilebilmeyeceği herkese ağır bir teknik soygulun faciye bir dünya tarihinde demeye ulaştığı kaygılarları yoktur. Sarsaklaşlar bile ağır bir faciye çiftçilerin tabanına rast gelmeli ya da rast gelmeli. Bizim borcumuz hemen tarihleri unutmama. Biz aranda yaşıyoruz. Şimdi bizim için hava hoştur. Yazı hissediyoruz ama təsəvvürlə səs ki o ərazilərdə, dağlıq ərazilərdə bizdən var olan bir dövrdə bizim soydaşlarımız necə dəhşətlərlə üzə gəldilər. Qarın soğuğunun üzərində ayaq yalın, baş açıq, oturduqları rahat evlərindən qovulublar, təyin olunublar. Rusiya ile İran arasında bağlanmış Türkmençay-Gülistan müqavilələrindən sonra ermənilər kütləvi sürətlə Azərbaycan torpaqlarına məhdudlaşmağa başladılar. Azərbaycan torpaqlarında 1905-ci ildə, 1907-ci ildə, 1918-ci ildə, 1920-ci ildə kütləvi qırğınlar törətdilər. Azərbaycan xalqının tarixində çox soyqırımlar olub. Onların ən dəhşətlisi, bəlkə də ən qanlısı xalqımızın başına gətirilən Xocalı faciəsidir. 1992-ci il fevral ayının 25-dən 26-sına keçən gecə erməni qəsbkarları özlərinin havadarları olan Rus imperiyasının Xankəndində yerləşən 366-cı mot atıcı havayının köməyi ilə Azərbaycanın dilbər güşələrindən olan Xocalı şəhərini dörd bir yanından mühasirəyə aldılar. Həmən gecə qarlı şaxtalı müthiş bir gecə. Əliyanın Xocalılar hətta genosid günündə belə özlərini qəhrəman kimi apardı. Son damla qanlarına da qeyri-bərabər döyüşdə düşmənlə mərdliklə vuruşdu və bu şəhərin ölməzlik tarixini yaratdılar. Xocalı faciəsi qətl hadisəsi idi. Xocalı faciəsi bəşəriyyətə qarşı törədilmiş tarix bir faciədir.
Xocalı faciəsini düşürərkən ümummilli liderimiz Heydər Əliyevin aşağıdakı kəlamlarını xatırlayıram. Bütün işdə Azərbaycan xalqına qarşı törədilmiş Xocalı soyqırımı öz ağlaşdırılmaz qəddarlığı və deyil insanı cəza üsulları ilə bəşər tarixində tayib ələbari görsənməyə bir vəhşili yaxdı idi. Xocalı faciəsini dünya ictimaiyyətinə çatdırmaq üçün, Xocalı həqiqətlərini dünya xalqlarına çatdırmaq üçün xalqımızın qəhrəman oğlu Çingiz Mustafayev həmən hadisədən 2 gün sonra vertolyotla hadisə yerinə düşəndə dəhşətli bir vəhşiliyə şahid oldu. 500 metrlik radiusdə ərazi meyitlərlə doludur. Həmən gecə 1-2 saatin içərisində 613 nəfər qətlə yetirildi. Ona görə də biz uşaqlar Xocalı faciəsini yaddan çıxartmalı deyirik. Xocalı faciəsi bizim qan yaddaşımızdır. Allah bütün şəhidlərimizə rəhmət eləsin. 25-ci ilin 26-sına keçən gecə Ermənistan silahlı qüvvələri SSR dövründə Xankəndi şəhərində yerləşən 366-cı motorizli alayının zirehli texnikası və hərbi heyətinin köməkçiliyi ilə Xocalı şəhərini işğal etdi. Hücumdan əvvəl fevralın 25-i axşam şəhər toplardan və ağır arteriyadan şiddətli atəşə tutuldu. Nəticədə fevralın 26-sı səhər saat 5-də şəhəri tərk etdi. Amma bir günün içində yer üzündən silinən şəhəri tərk edən 2500 Xocalı sakinlərindən 613-ü düşmən gülləsindən tuş gəlib qətliamın qurbanı oldu. Bu soyqırım nəticəsində 600 uşaq, 106 qadın, 70 qoca və qarı olmaqla 613 nəfər Xocalı sakin qətlə etdirildi. 8 ailə tamamilə məhv edildi. 25 uşaq hər iki valideynini, 130 uşaq valideynlərindən birini etdirildi. Düşmən gülləsinə tuş gəlib yaralanan 487 nəfərdən 76-sı uşaq idi. 1275 nəfər Xocalı əsir, 150 Xocalı itkin düşdü. Dövlətin və əhalinin əmlakının 1 aprel 1992-ci il fevralın 1 aprel 1992-ci il fevralın bir gün sıra mənfur düşməni. Nə qədər yazsam da Xocalıdan mən milyonda birini yaza bilmədim. Qan qoxusu gələn sətirlərindən sətirləri düzəldiyib poza bilmədim. Bu faciə Dağlıq Qarabağ münaqişəsi zamanı baş vermiş ən dəhşətli hadisələrdən biridir. Bu soyqırım zamanı Azərbaycan xalqı yüzlərlə şəhid vermişdir. İndi isə 5 asrın gündəmi bilir. Yo, it will be better if that dies. What say I do tell me? I have no vile liar. I can't grey my Xocalı. Your sorrow that burned my soul. My burned and insane. Victim to my Xocalı. Into oven, glorious amen. Return. Our legs with a forty to the wall. We took raving on our mattress. Because under the uncertain people, we kept ourselves and peaceful people of different is became embedded there in Xocalı Guinness. As the result, the fire began in the city and by 5 o'clock in fire, the place remained in the city beautiful. I am Xocalı, it is a twirl to our nation mother. I am Xocalı, I was forward planned of on that day. I am Xocalı, 9-19, 2-20, 6th of February, my day is erased. I am Xocalı, on this day, there has been on my body. My name is Xocalı, 63 children, 106 women, 17 of people kids. Here is and here is sons of our nation lightning, of our protection, of our land. I am Xocalı, my children stay up at home. 8 aile, tamamıyla mehmet. 186 soydaşımız itkin düştü. Onu sada kaçırdım. Uçtum yukarı üstünde kaldım. Kızlarım. Kocalı. Uşaklı. Cavanlı. Kocalı. Unutmayacağız. İndi ise sekiz. Ah!
dilden ne istedi? Doğma torpağımızdan, vatanımızdan ne istedi? Yavrum bu ürəyi parçalanmış, ananı tək qoyma. Sensiz bir dəqiqə belə yaşaya bilmərəm. Bir cəhəyə baxın, anaya baxın. İnsan da bu qədər zalim olar ki, yox daha dözmürəm, dözər bilmirəm. Bu qanlı torpaqlar dözər bilmirəm. Gözlərim çor olur, baxa bilmirəm. Vətəndən uzaqda bir qızın gözü olur, biri dərsindən tamam soyulur. Ah, belə çəkişəm, yanır görək, sizin qisasınız alınsın gərək. Hanı bu dünyada ədalət hanı, nə günlər boyarmış insan insanı. Anacan, atacan, niyə edilmirsiniz? Məni yalnız qoyub hara gedirsiniz? Sizsiz bu dünyada qalacam yetim. Bilmirəm, nə edir? Əldi mənə bir, eksik bala. Qoy kömək eləyim, qaçaq bir yana. Bəlkə xilas edər bildim mən səni. Odur ki, mənə bir, sən öz əlini. Atın güllələri durmadan yenə, hamımız birlikdə düşmən üstünə. Ölsə şəhid olub, dağlar biz, yaşar saksana da düşmüşlərik biz. Yaşardan hər zaman yaşardar məni. Hər çoxsa da tək bir ölüm bıraqdır, vətən üçün öləndən yaşayacaq. Ölüm, öldü ölümü ilə ucaldı əsgər, xalqımız hər zaman gədirinə bilər. Öldü bir əsgər də qəhrəman oldu. Bir həyata, bir ömrə nöqtə qoyuldu. Allah rəhmət eləsin ölənlərinizə, mərhəmət etsin millətinizə. Şəhidin məkanı əbədi cənnət, bunu dərk etsəniz böyük bir hikmət. Bunu dərk etsəniz böyük bir hikmət. Günahsız gənclərin məhv olmasından, ağladı o gecə, ulduzda, ayda, təbiyyət özünü qara keyindi, bir tək ermənilər güldü, sevindi. Xocalım, qoy sənə baxın doyunca, bəlkə görüşmədik ömrü boyunca. Baxıram, xocalım bir an görünür, hər kəsin gözləri giryan görünür. Erməni deyənin ürək yoxmuş, zülümkar dünyada nə qədər çoxmuş. İstərəm yaşayam ağrı, acısı. Neynərəm, necə yaşaram axı mən xocalısız? Dağılsın bu dünya, dağılsın daha. Çıxmaq istəmirəm, onsuz da baha. Ah, nələr gördük, gördüksə də fələkli ölümlə öldük. Bu gecə sınavı yaşadıq oldu, ən böyük kədəri yaşadıq oldu. Qoy bilsin, eşitsin ermənilər, qısas qiyamətə qalmaz deyirlər. Doymadan közlər ana, çocukların günahı ne? Annelərin günahı ne? Hele kardeş söyle kardeş, yetim kalmış beşiğində. Silahlar güllənsin, çocukların günahı ne? Annelərin günahı ne? Nasıl çeksin gözlerinde yaş? Olmaz olsun böyle savaş. Çocukların günahı ne? Annelerin günahı ne? Askerlerin günahı ne? Günahı ne? Günahı ne? Göydən ölüm yağırdı,
layla, kocalım layla. Dostum okuzun tamı, çıktı yandıran şamı, yas eyledim bayramı, layla, kocalım layla. Hizdir bastı zamandır, tüstü burun burundur, her taraf uçurumdur, layla, kocalım layla. Kocalı, ay kocalı, insanlığı duymadan, güllü ateşine tuttular. Yaşlı uşak bakmadan, yanar oda attılar. Könlümüz dehten yaralı, gözümüz senden aralı, gelbimiz düşmenden damlı. Kocalı, ay kocalı. Kocalı'ya nasıl olunmuş tedbirimizi? Bağlayın. Döküldüler üstüne. Kuduz kimi, aç kimi, şumladılar yer kimi, kırdılar ağaç kimi. Tarihin yandaşında seni nece ucaldım, kocalım.